Salam əziz izləyicilərim, kanalıma hoş gəlmisiniz. Bugün pambıq kimi yumşaq bulkalar hazırlamışam. Sadə bulkalar və bunun hazırlanma qaydasını sizinlə paylaşıram. Buna məktəbli bulkası da demək olar. Hazırlayıb məktəbə gedən uşaqların çantasına qoya bilərsiniz. Çox dadlıdır, çox yaxşı da alınır. İndi keçək bulkaların hazırlanmasına. Xəmir üçün qaba 2 ədəd yumurta sındırmışam. 4 xörək qaşığı şəkər tozu əlavə edirəm. 2 xörək qaşığı otaq temperaturunda yumuşalmış kərə yağını. 2 xörək qaşığı duru yağı. 1 çimdik duz əlavə edirəm. Xəmirə qatmaq üçün 1 xörək qaşığı tam dolu olmayan siləmə qurumaya götürmüşəm. Xəmiri yoğurmaq üçün 1 stəkan süd götürmüşəm. Onun 4 xörək qaşığını mayanın üstünə əlavə edirəm. Qarışdırıram. Qoyuram maya qalsın, aktivləşsin. Bu arada qaba əlavə elədiyim ərzaqları çırpma teli ilə yaxşı-yaxşı qarışdırıram. Qarışdırandan sonra qaba 1 paket şəkərli vanil əlavə edirəm. Mayam artıq yaxşı aktivləşib. Mayanı qaba boşaldıram hamısını. Un götürmüşəm 4 stəkan. Unu hissə-hissə qaba əlavə edirəm. Un apardığı qədər istifadə edəcəm. Əvvəlcə biraz çırpma teli ilə qarışdırıram. Artıq çətin olduqda yenə un əlavə edirəm. Süd tökürəm. Əlimlə qarışdırıb xəmir yoğururam. Unu az-az əlavə eləmək lazımdır. Onda xəmir çox yaxşı alınır. Yenə un əlavə edirəm. Un bitənə qədər un əlavə edirəm. Süd əlavə edib xəmir yoğururam. Belə bir xəmir alınır. Ələ yapışan, yumşaq. Xəmiri bir 3-4 dəqiqə yaxşı-yaxşı yoğurmaq lazımdır. Xəmiri yaxşı yoğuranda onda bulkalar da çox yaxşı alınır. Xəmirin üstünü örtürəm streclə. 2 saatlığa qoyuram xəmir mayalansın. Gördüyünüz kimi xəmir çox yaxşı mayalanıb. Xəmir yaxşı mayalananda onda bulkalar da çox havalı, çox yaxşı alınır. Xəmirin əlimlə bir yerə yığıram, havasını çıxardıram. Sonra masaya un səpirəm. Xəmiri masanın üstünə qoyuram. Əlimlə üstündən biraz bastırıb genişləndirirəm. Kəsən götürmüşəm. Xəmiri doğruyuram. Əvvəlcə 4 hissəyə bölürəm. Böldüyüm parçalarında hər birini 3 hissəyə bölürəm. Xəmiri doğradıqdan sonra doğradığım xəmir parçalarından götürürəm. Əlimdə kündələr eləyirəm. Hamısını eyni qaydada kündəliyirəm. Yoğurduğum xəmirdən 12 kündə kəsdim. Hazırladığım kündələrin hamısını yağlı kağız sərdiyim formaya düzmüşəm. Üzərinə bir dəsmal örtürəm. Qoyuram kündələr bir yarım saat qalır. Kündələrin həcmi 2 dəfə böyüməlidir. Kündələrim artıq yaxşı mayalanıb. Gördüyünüz kimi həcmi artıb, kündələr böyüyüb. Belə olduqda pambıq kimi yup-yumuşaq bulkalar alınır. Bulkaların üzərinə çəkmək üçün yumurta sarısı götürmüşəm. Bir çay qaşığı süd əlavə eləmişəm. Qarışdırıb yumurta sarısının hamısını bulkaların üstünə çəkirəm. Bulkaların görünüşünün gözəl olması üçün mətbəx qayçısı götürmüşəm. Mətbəx qayçısı ilə bulkaların üstündə hər iki tərəfindən
kəsiklər atıram. Belə olduqda bulkalar pişdikdən sonra çox fərqli görünür. Hamısını eyni qaydada mətbəx qaçısı ilə iki tərəfdən kəsirəm. Üzərinə şəkər tozu səpirəm kündələrin hamısının. Şəkər tozu səpəndən sonra 180 dərəcəlik sobada üstü qızarana kimi bişirirəm. Bulkalarım bişdi, hazır oldu. Artıq sobadan çıxartmışam. Çox yaxşı bişiblər. Üstü çox gözəl qızarıb. Bu xəmirlə pambıq kimi yup-yumuşaq bulkalar alınır. Hazırlanması çox asan olan bir reseptdir. Siz də hazırlayın. Hazırlayıb yiyən hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu sonacan izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.